Bütün dünyanın pandemiya ilə mübarizə apardığı bir vaxtda koronavirus olduğunu iddia edərək supermarketin vitrinlərini yalayan qadın saxlanılıb. Milli Az xarici mətbuata istinadən xəbər verir ki, Liverpool şəhərində yerləşən Tesco supermarketinin vitrinlərini yalayan 45 yaşlı Amanda Wilt həbs olunub. Supermarketin işçi heyətini koronavirusa yoluxdurmaqla hədələyən qadın əlindəki iynə ilə mühafizəçini qorxudub. O, hadisə yerinə gələn polis əməkdaşları tərəfindən saxlanılıb. Qeyd edək ki, Britaniya koronavirusa yoluxanların sayına görə 5, ölənlərin sayına görə isə 3-cü yerdədir.